بسم الله الرحمن الرحيم. إنا أنزلناه في ليلة القدر وما أدراك ما ليلة القدر ليلة القدر خير من ألف شهر تنزل الملائكة والروح فيها تنزل الملائكة والروح فيها بسم الله الرحمن الرحيم إنا أنزلناه في ليلة القدر وما أدراك ما ليلة القدر خير من ألف شهر تنزل الملائكة والروح فيها تنزل الملائكة والروح فيها بإذن ربهم من كل أمر سلام هي حتى مطلع الفجر صدق الله العلي العظيم. Bağışlayan və mehriban Allahın adı ilə hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılarımız, əziz izləyicilərimiz. Ramazan ayının növbəti günündə xoş gördüyü hər birinizi, Allah Taala tutduğunuz orucları, etdiyiniz ibadətləri qəbul etsin deyirik. Biz de Sumqayıt Cümə Məscidi olarak silsilə verişlerimizlə yeniden sizlerin karşısındayıq. Ve her zaman olduğu kimi bugün bizim değerli konaqlarımız var, güzel din xadimlerimiz var. Mən istəyirdim elə vaxtı uzatmadan konaqlarımızı sizlere təqdim edeyim ve bizim maraqlı bugün mövzumuz da var. O mövzumuza müəyyən qədər cevab axtarmağa çalışaq. Və bugün bizim dəyərli qonaqlarımız, dəyərli din xadimləri, ilahiyyatçılarımız, gözəl ruhanilərimiz Hacı Rauf Sərdarov və eyni zamanda Hacı Gülağa İsmailov bugün bizlərləndir. Və bizim ənənəvi qonağımız Vüqar Nəcəfli, dəyərli məddahımız, gözəl şair bugün bizlərləndir. Təşəkkür edirik bizim dəvətimizi yenidən qəbul edib gəldiyiniz üçün. Və bugünkü mövzumuzda biz istəyərdik bir məqama toxunaq, doğrudan da çox maraqlı mövzudur əslində. Mövzumuz belədir. İslamda, dinimizdə sevgi və qorxu anlayışı, Allahdan qorxmaq, Allahı sevmək.
Ümumilikdə bizim üçün də, tamaşaçılarımız üçün də maraqlı olar ki, Allahdan qorxmaq, cəhənnəm əzabından qorxmaqdırmı və yaxud da Allahı sevmək, cənnəti sevməkdirmi? Xahiş edirəm, bu mövzulara toxunaq. Məncə, maraqlı olar tamaşaçılarımız üçün də. Bağışlayan və rəhmədən Allahın adı ilə bizi izləyən əziz tamaşaçılarımızı, izləyicilərimizi salamlayıram. Allah oruc namazlarını qəbul eləsin. Allah Taala şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Toxunduğumuz mövzu çox önəmli mövzulardan biridir. İnşallah həmkarım kömək edər, inşallah bir yerdə bu qısa veriliş çərçivəsində bacardığımız qədər sualı cavablandırmağa çalışacağıq. Çünki sevgi məfhumu, qorxu məfhumu, Allah sevgi, Allahdan qorxmaq və yaxud cənnət sevgi, eşqi, məhəbbəti və yaxud cəhənnəmdən qorxu. Çox vaxt bəzən görürsünüz ki, bu mövzuya müraciət edəndə insanlarda belə bir şey yaranır ki, deyir ki, Allahı sevmək lazımdır, Allahdan qorxmaq lazım deyil. Məlum məsələdir ki, Allahı sevmək lazımdır. Qorxu orada yaranır ki, insan etdiyi günahların müqabilində həya edər, çəkinər. Yəni, mən bu günahı kimin müqabilində elədim? Sıradan biz əgər bugün evdə hər hansı bir atamızın, anamızın xoşa gəlmədiyi bir işi görəndə, bizdə orada nə yaranır? O sevdiyimiz insana qarşı bunu etdiyimizə görə bizdə bir qorxu hissə yaranır. Amma Allahla insan arasında, bəndə arasında olan o qorxu atadan qorxmaq və yaxud hər hansı bir insandan qorxmaq kimi deyil. Burada səni yaradan, səni xəlq edən, sənə bu qədər sevgi, məhəbbət, istilik, qayğı göstərən bir Allahın qarşısında insanın etdiyi xətalar, səhvlər, günahlar və insan bunları yadına salır və Allah Taala da buyurur ki, insana etdiyi günahlar, əgər o insan tövbə etməsə, əgər qayıtmasa, peşiman olmasa, onun üçün bəli, insana cəza veriləcək. Bu nöqtəyi nəzərdən bu qorxu başqa bir qorxudur. Yəni bu qorxu həmən o belə deyək qılınc qorxusu mu, deyək silah qorxusu mu, deyək güc qorxusu deyil. Allah Taala insana buyurur ki, insan qorxu qiyamət günündən ki, etdiyin bu günahlar, bu xətalar, bu səhvlər müqabilində səni böyük bir cəza gözləyir. O cəzadan öncə yəni günahdan qorxulmaq üçün də Allah yenə bizə sevgi ilə yanaşır, şəfqətlə yanaşır, mehribançılıqla yanaşır, məhəbbətlə yanaşır. Deyir, insan övladı ola bilər günah etsin, xəta etsin, səhv etsin. Biz Ramazan ayındayıq. Bura bizim üçün bir fürsət aydır. Biz burada daha çox Allahın sevgisini əldə edə bilərik. Allahın sevini bəndəsinə çevrilə bilərik. Allahın məhəbbətini əldə edə bilən bir bəndəyə çevrilə bilərik. Nə ilə? Tövbə etməklə, etdiyimiz günahlardan peşiman olmaqla, istiğfar etməklə. Baxın, Allah bizi nə qədər sevirsə, istəmir ki, bəndə günahla qiyamətin günü onun yanına gəlsin və hər il bizə bir Ramazan bəxş edir və müəyyən günlər var, müəyyən saatlar var, müəyyən gecələr var ki, onlar bir fürsət məqamlardır ki, fürsət zamanlardır ki, Allah Taalanın insan oğluna verdiyi sevgi, ona göstərdiyi məhəbbət, ona göstərdiyi eşq ondan ibarətdir ki, istəmir bəndəsi qiyamətin günü ora gələndə cəzalansın o etdiyi günahlara görə və buyurur ki, bu ayda bacardığımız qədər tövbə edin etdiyiniz günahlardan peşiman olun. Bu Allahın insana olan, insan övladına olan sevgisi, məhəbbətidir. Allah Taala buyurur ki, mən sizə sizin şah damarınızdan yaxınam. O qədər Allah Taala bizə yaxındır ki, daim bizi öz nəzarətində saxlayır, amma insan qəflətdə olur. İnsan qəflətdə olur bu Allahın sevgisindən, bu Allahın bizə göstərdiyi nəvazişdən. Baxın, Allah bizə hər dəfə bağışlayan Allah, mehriban Allah, rəhmədən Allah. Belə bir Allah istəməz ki, insanı cəzalandırsın və yaxud onu qorxuya salsın. Allah Taala düzdür. Bizə bəzi ayələrdə pisi yaxşını göstərir, günahı göstərir, halalı haramı göstərir. Bunları dedikdən sonra ayələrdə buyurur ki, əgər insan o onu çətinliyə, onu günaha salacaq, onu qiyamətin günün əzab əziyyətinə salacaq bir iş görərsə, bax, Ramazan ayı sevgi ayıdır, Ramazan ayı şəfqət ayıdır, Ramazan ayı bağışlanmaq ayıdır, Ramazan ayı dualar qəbul olunan ayıdır. Ramazan ayında oruç tutmaqla sanki aşiqlə məşuğun bir görüş ayıdır. Biz bu ayda
Allah'la temasta olduğumuz kadar diğer aylarda olabilmirik. O Allah sevgisi öyle bir sevgi ki bu insanın insana olan sevgisi veya atanın övladı olan sevgisi, bacının kardeşe, kardeşin bacı olan sevgisi, diğer varlıklara olan sevgiden tamam farklanır. Çünkü Allah sevgisi bütün sevgilerden fevkdedir, üstündedir. Bakın Allah sevdiği bendeleri hemşe seçer. Peygamberleri sever. Mesela sonuncu peygamberimiz Habibullah'dır. Allah'ın en sevdiği bir bendesidir. Sevgili, hatta bunu bu sevgini o şekilde değerlendirmek olar ki, insan peygamber yoluna giderse, peygamberin tuttuğu yoluna giderse, o ahlakı hayatta özüne yerine getirirse, o Allah'ın en sevdiği, sevgili bir kuluna çevrilebilir, bir bendesine çevrilebilir. Elə burada bir məqam da bəzən bende sözü, kul sözüyle eyni məna daşıdığına göre tercüme daşındı. Bəzən kul sözünde o quldarlıq dövründe olan kul kimi, xidmətçi kimi nəzərdə tutulur. Yox, burada bu qulda məqsəd bəndəçilikdir. İnsanın Allah'a etdiyi bəndəçilik ve Allah da bəndəsini o kadar çok sever ki, hətta mən bayağı dedim, o sevgilər ki var ki, insanların bir-birinə sevgisi, Allah sevgisi bu sevgilərin hamısından üstüdür. Allah bizi sevir ve bizə istəyir ki, biz de insanlara karşı sevgiyle yanaşaq. Ve Allah bizi o kadar sevir ki, buyurur ki, tövbe eden bendeni Allah yanında məqamı odur ki, deyir, bir insan en kıymetli şeyini itirdikdə, en çok değer verdiği, hürmet ettiği, onun için kıymetli olan bir şeyi itirdikdə, onu tapanda ne kadar sevirse, onu tapanda ne kadar sevinirse, Allah Ta'ala da günah etmiş bendesinin günahdan tövbe ettiğinden sonra Allah'ın da sevgisi, sevinmeyinin həddinin hududu yoxdur. Yani hiç onunla da müqayisə etmək mümkün değil. O da Allah'ın sevgisi həqiqətən her bir şeyi əhatə edebilir. İnsan eğer bu sevgiden, bu istəkdən məhrum olursa, bu insanın özünün günahıdır. Yenə deyirəm, burada qorxu məsələsi hansısa bir formada bir cəza. Yani bugün mesela deyir ki, sen bu işi görəcəksən, sen döyüləcəksən, vurulacaksan. Orada insanın qurtuluşu yoxdur. Bir insan bir işi görəsə, o cinayetin cəzasını çəkir. Ama Allah buyurur ki, sen her hansı bir günah iş görmüşsənsə, xəta bir iş görmüşsənsə, səhv bir iş görmüşsənsə, bu Ramazan ayı bir fürsətdir ki, sen ondan tövbə edəsən və mənim sevgim, mənim rəhmətim, mənim məğfirətim o kadar genişdir ki, mən bağışlamağı bacarıram. Teşekkür ederim Hacı Dəyərli fikirləriniz üçün və yəqin ki, Hacı Gülağanın da fikirlərimizə öz qatqısı var. Hacı, buyurun, əgər əlavəniz varsa söz sizdədir. Bağışlayan və mehriban Allah'ın adıyla mən də ilk növbədə dəyərli izləyicilərə salamlayıram. Bu gözəl mövzuya Hacı ətraflı izah verdi. Mən də qısa olaraq toxunmaq istəyirəm. Allahdan qorxmaq və Allahı sevmək. Ümumiyyətlə Allah Taala Quran-ı Kerimdə də buyurur. Mömin şəxslər, müsəlmanlar o şəxslərdir ki, Allahın qüdrətin fikirləşərlər, Allah kainata baxıb dərk edərlər və deyərlər, ya Rabbim, sən bu kainata əbəs yerə yaratmamışsan və bizi cəhənnəm ateşindən qoru. Yəni, insan Allahın qüdrətinə baxan zaman Allahın əzabının da nə qədər şiddətli olduğunu dərk edir. Peyğəmbərlər də Allah Taala Quran-ı Kerimdə Peyğəmbərə bəşiran və nəziran sifəti ilə sifətləndirib. Ya Peyğəmbər, səni müjdə verən, yəni cənnətlə müjdə verən və cəhənnəmlə qorxudan bir Peyğəmbər olaraq göndərmişik. Yəni bəşir və nəzir Allahın təyin etdiyi, cənnətdən danışırıqsa Allahın rəhmətin təmsil edir, cəhənnəmdən danışırıqsa Allah Taalanın qəzəbin və intiqamın təmsil edir. Yəni insan Allahdan həm Allahı sevməli, həm Allahın cəzalarından, hansı ki onu günahkarlar üçün, Allaha bəndəlik etməyən şəxslər üçün. Əslində Allah Taala buyurur, mənim rəhmətim qəzəbimə qələbə çalmışdır. Yəni Allahın rəhməti daha genişdir, nəinki Allahın qəzəbindən. Onun üçün Hazreti Peygamberimiz de buyurur, əgər Allahın rəhməti olmasa, heç kəs cənnətə daxil ola bilməz. Allah Taala çox rəhimlidir və Allah Taalanı da insan sevir. İnsan nə üçün biz Allahı sevirik? Çünki Allah bizi sevir. Allah əgər yaradıbsa, insan bir şeyi düzəldirsə, bir şey ortaya qoyursa, deməli onu sevib və bunu edib. Allahın bizi olan sevgisi məlumdur.
Çünki Allah bizi yaradıb. Allah bizi yoxdan yaradıb, bizə görən göz, eşidən qulaq, danışan dil verib. Və Allahın sevgisi göz qarşısındadır. Bəs biz Allahı sevirik yoxsa yox? Biz də Allahı sevməliyik. Çünki Allah Taala bütün bu nemətləri bizə bəxş edib. Bunun müqabilində biz Allahı sevməliyik. Həzrət Peyğəmbər İmam Cəfər Sadıq əleyhissalama sual verirlər. Ey Peyğəmbər nəvəsi, nə üçün Allah Taala ibadət edənləri dünyada mükafatlandırmır ki, digərlər də ona baxıb ibrət alsın, ibadət etsin, namaz qılsın, oruç tutsun. Və yaxud da nə üçün günahkarları Allah Taala dünyada cəzalandırmır ki, digərləri bundan ibrət götürsün, günah işlətməsin, haram iş görməsin. İmam Cəfər Sadıq əleyhissalam buyurur ki, əgər Allah Taala namaz qılana, namaz qıldığı üçün ruzu versəydi, onu mükafatlandırsaydı, insanlar Allaha sevgi yüzündən ibadət etməzdi. Biri varsın, dövlətsin, biri maşınsın, biri evsin Allaha ibadət edərdilər. Lakin Allah Taala istəyir ki, mən öz qulumu, ana öz övladın sevdiyi kimi Allah da öz qulunu sevir və istəyir ki, Allah da istəyir ki, bəndəm də məni sevərək mənə ibadət etsin. Nə cənnətin tamahından, nə cəhənnəmin qorxusundan mənə ibadət etsin. Həzrət Əleyhissalamın belə gözəl kəlamı var. Buyurur ki, mən keçən belə işlə danışmışdıq ki, nə Allahın nə cənnətinə görə, beşinə görə, nə də cəhənnəmin qorxusundan. Mən Allahı ibadətə layiq bildim, onu sevdiyimə görə ona ibadət edirəm. Siz çox gözəl qeyd elədiniz ki, bəli, insan etdiyi günahların müqabilində, yəni o etdiyi günahlara görə verəcəyi cəzadan insan bəli qorxmalıdır. Bu xof qəbul olmuş xofdur, bu qorxu qəbul olmuş qorxudur ki, bəli, günahlardan çəkinmək üçün də bu ayda bayaq siz qeyd elədiniz. Bir fürsət ayıdır, Ramazan ayı. Mən yenə deyirəm, bir aşiqlə məşğulun bir görüş ayıdır. Allah sevgi təmənnasız olmalıdır. Və Allahın bizi sevməyi bizdən heç bir təmanını istəmir Allah. Bəzən insanlar biri digər insanı sevirlər, oradan isə bir təmənnalar olur. Amma Allahın bizə olan sevgisində heç bir təmənna yoxdur. Biz hətta namaz qılırıq belə, oruç tuturuq belə, digər ibadətlər edirik. Allahın bizim bu ibadətlərimizə ehtiyacı yoxdur. Allah bizi sevdiyindən bu Ramazan ayıda da təsəvvür edin Quran, Ramazan ayı, digər ibadətlər, dualar bunlar bizi gətirib mələklər səviyyəsinə çatdırır və Allahın ən yaxın varlıqlarına gətirib çatdırır. Xısab görürük ki, Allah Taala əgər sevgisiz ibadət istəsəydi, Quran-ı Kerimdə Allah Taala buyurur, əgər Allah istəsəydi, bütün bəşəriyyəti müsəlman yaradardı. Yəni, hər kəs ibadət edərdi. İnsan necə aclıq ona gələndə yemək axtarır. İnsan istər-istəməz özündən ixtiyarsız gözləri vurulur. İnsan 5 vaxt çatdı, namaz vaxtı çatdıqda alnını dərhal səcdəyə qoyardı. Lakin Allah Taala bu cür ibadəti bizdən istəmir. Ona görə Allah Taala istəyir ki, mən öz qulumu sevdiyim kimi qulum da məni sevib, mənə ibadət etsin. Din, İslam, Quran, yəni Ramazan, bütün ibadətlər sevgidən doğan bir şeydir. Bunlar hamısı Allahın bizə olan sonsuz bir sevgisidir, mərhəmətidir, rəhmətidir. Nə yaxşı olar ki, insanoğlu bu sevgini dərk edə bilər, bunu duya bilər, öz içində yaşaya bilər. Yenə deyirəm, tək elə bu formada kökləmək ki, bundan qorxun, bizim etdiyimiz günahların müqabilində olacaq cəza qorxusudur. Və insan bir şeyə diqqət eləməlidir ki, hazırda qeyd elədi, Allahın sevgisi onun qəzəbindən, əzabından daha genişdir. O qədər mərhəmətlidir ki, Allah Taala insana qarşı, insan hətta son nəfəsində, siz təsəvvür edin, tövbə eləsə, bu ay ki tövbə aydır. Allah Taala deyir, mən orada o sevgidən irəliyə ki, onu bağışlayır. Biz bəzən özümüz, öz aramızda qardaşımızı sevsək belə, ən yaxınımızı sevsək belə, övladımızı sevsək belə, kimi deyək, ən əzizimizi sevsək belə, onun etdiyi hər hansı bir hərəkətdən biz ondan üz döndəririk. Amma Allah öz bəndəsindən üz döndərmir. Tövbə edərsən, günah edərsən, günah edərsən, tövbə edərsən. Yəni Allah Taala deyir, sən gəl, təki sən gəl. İnsan tövbə ilə Allah huzuruna gəlsə, bağışlanmaq istəsə, o sevgini hiss eləsə, Allah Taala deyir ki, mən o bəndəni bağışlayıram və öz sevgimi ona misilsiz olaraq göstərəcəm. Hələ biz bu dünyada o sevginin bir hissəsini, cüzi bir hissəsini görürük. Amma qiyamətin günündə Allah Taala öz bəndələrinə olan sevgisinin həddi hududu yoxdur. Hazır bir də Həzrət Əleyhissalam çox gözəl bölgə eləyir, ibadət edənləri bölür. Buyurur, ibadət edənlər üç dəstədir. Birinci dəstə var ki,
cennet tamahından ibadet edenler, deyir, bu deste tacirlere benzir. Bu deste bu növ, bu şekilde ibadet edenler tacirlere benzir. Nesi satıp onun mukabilinde nesi alsın. Bir deste var ki korkudan, cehennem korkusuna ibadet eder. Bu da deyir, kulun öz ağasına xidmətinə bənzəyir. Əgər o işi görməzsə, ağası bunu cəzalandıracaq. Bir dəstə də var ki, onlar nə qorxudan, nə ümiddən, yəni nə cəhənnəm qorxusundan, nə cənnət tabağından Allahı sevərək, yalnız Allahı ibadətə layiq bildiyi üçün ibadət edərlər. Əsr ibadət də buyurur ki, budur. İnsan Allahı o şəkildə sevməlidir ki, baxın, bəzən bugün insanın insana olan sevgisi bundan ibarətdir ki, İnsan sevdiği için her şeydir. Bu dünyada, fani dünyada sevdiği için her şeydir. Her bir çetinliğe, her bir sıkıntıya katlanır. O gidip menşukuna çatmak için. İndi təsəvvür edin, bu sevgi Allah için olarsa, bu adımlar Allah için atlarsa, bizim həqiqətən bugün Ramazan ayında oruçlanlarımızın, mən deyirdim ki, ibadet edenlerimiz hələ bu sevgiden, eşkden bu ibadet edirlər. Yəni sübazandan, şamazandan kimi orucu batil edən şeylerden, İl boyu bizə halal olan şeyleri özümüzə qadağ edirik. Nəyə görə? Bu Allah olan sevgidən, eşqdəndir, məhəbbətdəndir, inamdandır. Və yaxud da ki, əza üzvlərimizi qoruyuruq bu Ramazan ayında. Bu nədən ilə gəlir? Allah olan sevgidən, məhəbbətdən. Yəni Allahı sevmək, bəli, bu bugün bizim üzərimizə düşən ən böyük vəzifədir. İnsan o sevgini özündə aşlaya bilsin. Onu libasını özünə giyə bilsin ki, Allah sevgisi, eşqi bütün eşkilerden, bütün sevgilerden üstündür, fövqdədir. Çünkü Allah bizi her şeyden çok sevir. Velacı, bir de Allah Hazreti Peygamberimizin güzel bir hadisi var. Buyurur, mən əhəbbəl liqa Allah, əhəbballahu liqa. Her şey Allah'la görüşmeyi severse, Allah da onunla görüşmeyi sever. Yani insan ölümden ne için korkur? Onun korkusu sonu bittiğin. Ama insan Allah'ın onu sevdiğini ve Allah'ı severek böyle görür ki insan sevdiğine kavuşmadan ne için korkar? Yani ölüm bunsun ne için korku bunsun saadet olar, ebedi hoşbaxtlık olar. Yani bu şehitler de o sevgiden, Allah'a olan sevgiden o şehadet məqamına yüksəliblər. Bunlar hamısı bəli ölümdən qorxmaq, ölüm insanın Allah'a qovuşmasıdır. Təşəkkür edirəm dəyərli insanlar, dəyərli çıxışlarınız üçün var olun. Allah Taala'nın sevdiği bəndələrdən olaraq hər birimiz Allah Taala bütün günahlarımızı bağışlasın müqəddəs Ramazan ayında. Və bugün bizim dəyərli məddahımız, dəyərli insan Vüqar Nəcəfli gözəl bir ilahi ifa etsin və bununla da proqramımızı yekunlaşdıraq. Buyurun, söz sizdədir. Ya Rabbena salli ala Muhammed Bedrudduca şemsu zuha Muhammed Ya Rabbena salli ala Muhammed Bedrudduca şemsu zuha Muhammed Ya vacihan indallah işvelana indallah Ya vacihan indallah işvelana indallah Allah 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 ya Allah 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 Eyle kim xidqətdən olsun xəbərdar Saham bir qətrədir derya Muhammed Öyle kim xidqətdən olsun xəbərdar Saham bir qətrədir derya Muhammed Muhammed ya Muhammed ya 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 Muhammed Mən qulamı xanadanam Mən qulamı xanadanam Padişahımdır Əlim
ehtiyacım anedün yer püştü penahımdır elim. Könlümü kıldı münevveye yer. Könlümü kıldı münevveye yer. Mehrimahımdır elim. Kiblecahımdır Muhammed. Sezdecahımdır elim. Geldiler hakten beyana, sirri ağaz ettiler yer. Geldiler hakten beyana, sirri ağaz ettiler. Sözlerinden alemin mülküne pervaz ettiler yer. Hamdülillah. Hamdülillah, biz gedani mehremi raz ettiler. Kiblecahımdır Muhammed, sezdecahımdır Ali. Ali. Değerli tamaşaçılarımız, değerli vaxtınızı ayırıb bizleri izlediğiniz için her birinize minnettarıq. Daha önce de qeyd etdiyim kimi bizim səhifəmizdə rəy bölməsində aktiv olaq. Sizi maraqlandıran suallar varsa bildirə bilərsiniz. Allah Teala tutduğunuz oruzları, etdiyiniz ibadətleri qəbul etsin deyirik. Var olun, gələn görüşlərə deyik.